Mən bu videonu çekməkdə səbəbim Əzamin Salayevədir birbaşa Oktay oğluna, köhnə və razımda yaşayan özür istəyirəm ifadəmə görə Xaçapası adı ilə fəaliyyət göstərən yenə təkrar özür istəyirəm ifadəmə şərəfsiz Əzamin Salayevədir. Facebookda bu günləri bir video paylaşmışız. Coşkun gəlin mənim evimdə mənlə 300 manat pul istəyib, nə bilim başın divara vurub burnu qırılıb, yalan deyən şərəfsizdir, qeyrətsizdir. Sən olsa şərəfsiz bir insansan, Əzami. Yəni sən kişi olsun, bu videodan sonra məni axtararsan, yəni belə zəyv vurarsan, məsələn, bir şəxsiyyətli bir insan kimi, kişi kimi görüşərik, problemlərimizi həll edərik. Yəni necə, problem deyil, o sənin kişi olmadığı, mən deyirəm, yəni kişi olmadığı sübut eləyim sənin mən. Sən düzdür səliyəndə bir ara artısı gələdin, mehmana azadlıq, nə bilim, filan, bəsməkən, sən azadlıq vətən deyil, xalq səhbəsin, nə sən xalqı düşünənsən, nə də vətəni düşünənsən. Sən, yəni təkrar özür istəyirəm, bu videoya baxan insanlara, sən şərəfsiz bir, ləyaqətsiz bir insansan. Bu, Facebookda yazmışsan, mən hal-hazırda Facebooka öz telefonumla baxa bilmirəm, mənə dillər, baxdım. Mən səndən gəlib pul istəmişəm, nə bilim, 300 manat, başımı divara vurmuşam. Yalan deyən şərəfsizdir. Videoda da var, kamerada da var, plasmasisə obanın kamerasına da düşmüşəm. Avtovağzalda topazın yanında kameraya da düşmüşəm, oğlum maşınına düşmüşəm, maşına taksiya minmişəm, balinisiyaya girmişəm. İndi sən kişilikdən danışırım, məni səhv çıxarda bilərsən ki, sən mənə şikayət eləmişsən. Çünki niyə? Sən nə... Yenə təkrar üzrəsən, sən də poxsan ki, ölkə başçısını söhürsən, şərəfsiz, qeyrətsiz. Və video çəkmirsən ki, nə bilim, Həmzə Səlyan rayonundan, nə bilim, 19 yaşında qıza təcavüz eləyib. Şərəfsiz, sən Səlyan rayonunu düşünəsən, oğraş. Sən xalq səfəsatında xalq, xalq deyib, öz maliyyə gücü, güya da maliyyə gücü, gücləndirsən, xalq deyil, sən nə bilim, çevriliş olacaq, sən nə bilim, icra başçısı gələcək, sən nə bilim, bir üz rəis gələcək, nə bilim, bir üz filan gələcək söz, sən şərəfsiz bir insansın, mən sən uşaqlığımdan tanıram, ay əzami, sən şərəfli bir insan olsaydın, valideynin Oktay var, ha, o Bez Razmir Oktay deyirdi, üzr istəyirəm, ne ifadəmə görə, sən onu təpiklə döyməzdin. Başa düşürsən, sənə güvəndiyin bir dayın var, sevindi. Bir də şöbədə bir dayın deyinə bilməyində eşan var. Sən iki başda oynayan bir insansan. Xat cəfəsi deyim nə, iki başda oynayan bir insansan. Nəmin, elçi bəyin qəbrini ziyarət edirsiniz, filan, bəs məkan. Nəmin, artısı gəliyirsiniz. Sən yadımdan gəlib Bakıya balıq apardın, ha, narkotik apardın Bakıya. Hələ hamımızın xəbəri var ya ondan. Hələ bir sən bilmirik, ha, eşşək, ha, kolanı. Belə kişisənsə, qeyrətin varsa, ürəkdə nə qədər adamısın, sir oturaq sənə mən aydınlığa verim ki, sən şərəfsizsən. Sağ ol.